İran Hərbi Dəniz Qüvvələrinin Peykan və Cövşən raket katerləri avqustun 7-sində Bakıya gəliblər. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. İran gəmiləri Azərbaycanın Xəzər dənizindəki ərazi sularında Beynəlxalq Ordu Oyunları 2022 yarışları çərçivəsində keçiriləcək Dəniz Kuboku müsabiqəsində iştirak etmək üçün Azərbaycana gəlib. Qeyd edək ki, avqustun 5-də Rusiya Hərbi Dəniz Donanmasının və Qazaxıstan Hərbi Dəniz Qüvvələrinin gəmiləri və şəxsi heyəti də Bakıya gəlib.